Dostlar, hamınızı salamlayırıq. Bu videoda sizə aviabiletin onlayn alış prosesini izah edəcəyik. Aviabiletin təxsis forması azal.az saytının əsas səhifəsində yerləşir. Buradakı uçuş nöqtəsini və son təyinat məntəqəsini seçmək lazımdır. Daha sonra bir istiqamətdə uçduğunuzu yaxud gediş-dönüş aviabiletinin lazım olub-olmadığını qeyd etməlisiniz. Bu forma eyni zamanda bir neçə istiqamətdə aviabiletlər axtarmaq imkanı verir. Lazımi uçuş və qayıdış tarixlərini və ekonom və ya biznes səyahət sinfini seçin. Bir sıra reyslərdə əlavə komfort və VIP klub sinifləri təklif olunur. Əgər dəqiq tarixli səyahət vacib deyilsə, tarixlər dəyişə bilər bəndini seçin, sizə daha əlverişli qiymət təklifləri təqdim edəcəyik. Sonda sizinlə birlikdə səyahət edən sərnişinlərin, həmçinin uşaq və körpələrin sayını göstərin. Qeyd edək ki, 2 yaşına da körpələr üçün güzəşt 90%, 2-12 yaş arası uşaqlar üçün isə 25% təşkil edir. Axtar düyməsinə basdıqdan sonra qiymətlər və tarixlər cədvəli açılır. Tarifin adına basdıqda ətraflı məlumat və tariflər arasındakı fərq əks olunur. Məsələn, ekonom sinif tarifləri aviabiletin qaytarılması şərtləri ilə fərqlənir. Azal jet reyslərində isə yalnız əl yükünün pulsuz daşınması nəzərdə tutulur. Ən əlverişli aviabilet cədvəldə müvafiq işarə ilə qeyd olunur. Uçuş tarixləri seçildikdən sonra sağ üstünda yekun qiymət əks olunur. Qiymətin təsnifatı və daha ətraflı məlumat rezervasiya təfsilatları düyməsinə basılmaqla açılır. Burada aviaşirkətin tarifi, havalimanı yığımları və seçilmiş tarifin şərtləri göstərilir. Seçdiyimiz marşrut azalcıq birindili yerinə yetirilir və əl yükündən əlavə baqajın dəyəri havalimanında qeydiyyat zamanı yaxud onlayn ödənilə bilər. Bu haqda az sonra danışacağıq. Növbəti səhifədə sərnişin haqqında məlumat, soyadı, adı göstərilməlidir. Diqqətli olun və bu sahələri səhv salmayın. Əgər siz Azal Miles bonus proqramının iştirakçısısınızsa, sonrakı sahədə bonus kartının nömrəsini qeyd edin. Aşağıdakı sahələrdə elektron poçt ünvanını, ev və mobil telefon nömrələrini qeyd edərək təsdiq edin. Əgər alış prosesində təyyarədə qida ilə bağlı xüsusi arzunuz varsa, həmçinin sizin reysiniz üçün təyyarədə yerləri seçmək imkanı mövcuddursa, səhifənin aşağısında müvafiq işarəni seçin. Sağ üstünda bir daha uçuş saatı və tarixini nəzərdən keçirmək, habelə digər valyutada qiyməti görmək üçün konverterdən istifadə etmək mümkündür. Növbəti səhifədə hansı sənədlə uçuş yerinə yetirdiyiniz barədə məlumatı qeyd etməlisiniz. Adətən xarici pasportla uçuş həyata keçirilir. Bütün göstərilən məlumatların sənəddə qeyd olunan məlumatlara dəqiq uyğun olduğuna diqqət etmənizi xahiş edirik. Davam et düyməsini basdıqdan sonra bir daha qiyməti nəzərdən keçirmək və aviabiletin şərtləri və qaydaları ilə tanış olmaq təklif ediləcəkdir. Razılaşdığınızı təsdiq etməli və növbəti səhifəyə aviabiletin dəyərinin ödənilməsinə keçməlisiniz. Sifariş, viza, viza elektron və ya MasterCard plastik kartları vasitəsilə ödənilə bilər. Sol üstündə kart barədə məlumatlar, həmçinin müvafiq bank hesabında göstərilən ödəniş ünvanı daxil edilməlidir. Həmin informasiyanı sizə xidmət göstərən bankda dəqiqləşdirmək mümkündür. Növbəti səhifədə ödəniş üçün plastik kart barədə məlumatları daxil edilməli.
və davam et düyməsi basılmalıdır. Xidmət göstərən bank 2 səviyyəli 3D Secure icazə tələb edə və ödənişin təsdiq olunması məqsədi ilə bank hesabında göstərilən mobil telefon nömrənizə SMS göndərməyi təklif edə bilər. Kodu daxil edin. Və Submit düyməsini basın. Əgər daxil edilən kredit kartının məlumatları düzdürsə və kartda kifayət qədər vəsait varsa, ekranda ödənişin uğurla başa çatdığı təsdiq olunacaq. Həmçinin ətraflı məlumatın, reysin nömrəsi, uçuş saatı və havalimanının qeyd olunduğu elektron aviabilet əks olunacaq. Qeydiyyat zamanı elektron aviabileti göstərməyə ehtiyac yoxdur. Bununla belə, siz havalimanına vaxtında gəlmək üçün həmin aviabileti hər ehtimala qarşı çap edə və ya kompüterinizdə saxlaya bilərsiniz. Marşrut qəbzi də təxsis etmə prosesində göstərdiyiniz elektron poştunuza göndəriləcək. Bütün zəruri məlumat PDF fayl formatında əlavə olunacaq. Təxsisiniz barədə məlumatı istənilən an aviya şirkətin saytında yoxlaya bilərsiniz. Bunun üçün elektron poştunuza göndərilən elektron aviya biletdə göstərilmiş təxsis nömrəsi tələb olunacaq. Təxsisi yoxlamaq üçün azal.az saytına daxil olursunuz və saytın aşağı hissəsindəki menyuda rezervasiya düyməsini seçirsiniz. Burada təxsis nömrəsinin və sərnişinin soyadının daxil edilməsi tələb olunacaq. Bir daha qeyd edirik ki, bu məlumat elektron aviabiletdə göstərilib. Tam məlumatı əks etdirən elektron aviabilet və marşrut qəbzi yüklənəcək. Sağ tərəfdəki menyuda rezervasiyanı idarə edin bəndini seçməklə biletdə bəzi düzəlişlər etmək mümkündür. Bu düzəlişlər Azal Miles iştirakçısının nömrəsi və əlaqə məlumatlarından ibarətdir. Həmin məlumatların təsdiq olunması üçün davam et düyməsini basın. Eyni zamanda siz aviabiletin dəyərinin təfsilatını, uçuş və gəlmə saatını bir daha nəzərdən keçirə, həmçinin əlavə xidmətlər səhifəsini aça bilərsiniz. Siz burada mövcud siyahıya daxil olan üstünlük verdiyiniz qida növünü, təyyarədə yerinizi, həmçinin havalimanında əlil arabasını təqdim etmə xidmətini seçə bilərsiniz. Əgər siz bu bəndləri tətbiq etmək istəmirsinizsə, dəyişiklikləri qəbul etməyin düyməsini basın. Siz hər zaman marşrut qəbzini elektron variantda saxlaya və ya çap edə bilərsiniz.
Artıq bildiyiniz kimi, Azaljet reyslərində yalnız əl yükünün pulsuz daşınması nəzərdə tutulub. Əlavə bagajın dəyəri havalimanında yaxud onlayn rejimdə məlumat xidmətinə callcenter@azal.az müraciət etməklə ödənilə bilər. Məktubun başlığını sərbəst tərtib edə bilərsiniz. Lakin biletə bagaj əlavə etmək və dəyərini onlayn rejimdə ödəmək istədiyinizi mətndə dəqiq göstərməlisiniz. Həmçinin bagajın bir istiqamətdə, yaxud həm gediş, həm də dönüşdə daşınacağını qeyd etməlisiniz. Xatırladırıq ki, bagajın dəyəri uçuşdan ən azı 3 saat əvvəl ödənildikdə bir istiqamətdə daşıma dəyəri 20 avro, gediş-dönüş isə 40 avro təşkil edəcək. Məktubda mütləq təxsisinizlə bağlı məlumatı qeyd edin. Bilavasitə elektron biletdən həmin məlumatı copy-past edə bilərsiniz. Bir müddət sonra məlumat xidmətindən sizə göndərilən cavabda ödəniş üçün tələb olunan məbləğ və keçid qeyd olunacaq. Bizim halda məbləğ 70 manat 60 qəpik təşkil etdi. Həmin məbləğ videonun hazırlandığı an 40 avroya bərabər idi. Keçiddən istifadə edin və məktubda göstərilən əməliyyat nömrəsini və məbləği daxil edin. Ödəniş bütün növ Visa və MasterCard kartları ilə həyata keçirilə bilər. Ödəniş həyata keçirildiyi halda elektron poçta müvafiq təsdiq göndəriləcək. Sonda qeyd edək ki, məlumat xidmətinə analoji qaydada müraciət edərək təyyarədə birinci sıralarda oturacaq üçün onlayn xidməti sifariş edə və ödəyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik və sizə rahat uçuş arzulayırıq.